Salam dəyərli izləyicilərim, xoş gördük hamınızı. Bu günləri Rentekar in Bakıya məxsus daha bir avtomobilimizi sizə təqdim edirəm. Avtomobilimiz 2018-ci il Toyota Prado 2.7 benzin mühərrikli, hər bir şey qaydasında, tam ideal vəziyyətdə. İstər bölgələr, istər şəhər daxili rahatçılıqla icarəyə götürüb istifadə eləyə bilərsiniz. Maşının təkərlərini yaxından götürürük. Ümumi görünüşü götürürük. Hər şey qaydasında. Cızıq, udar falan belə bir şey yoxdur. Salonu ilə də tanış olaq. Çox səliqəli, ideal bir vəziyyətdə, hər bir şey qaydasında. Ən əsası vurğulayıram. Maşın tam kasko sığortalıdır. Rahatçılıqla icarəyə götürüb istifadə eləyə bilərsiniz. Sərnişin sayı 7 nəfərlik, bölgələrə istirahətə getmək istəyən şəxslər ailəvi rahatçılıqla icarəyə götürüb maşından istifadə eləyə bilər. Səhifədə nömrəmiz var. Əlaqə saxlayın, tam ətraflı məlumat verək. Takip atın səhifəyə, yeni paylaşımlar olanda xəbəriniz olsun. Sağ olun, salamat qalın.